Artıq illərdə əninə halını alan gənc kinematografçıların təsis etdiyi 14-cü Bakı Beynəlxalq Qısa Filmlər Festivalının açılış mərasimi keçirildi. Festivalın rəsmi tərəfdaşı Mədəniyyət Nazirliyi və Kino Agentliyidir. Mərasimdə Mədəniyyət Nazirliyinin rəsmiləri, xarici ölkələrin Azərbaycandakı səfirliklərinin nümayəndələri, festivalın beynəlxalq tərkibli münsiblər heyətinin üzvləri, həmçinin ölkəmizin mədəniyyət və incəsənət xadimləri iştirak edirlər. Festivalın açılış mərasimi Azərbaycan kinosunun 125 illiyi münasibəti ilə kino və dublyaj sənətində xidmətlərinə görə sənətkarların mükafatlandırılması ilə başladı. Biz daha çox beynəlxalq aləmə çıxmağa qərar verdik və düşündük ki, Azərbaycanda da gənclərin beynəlxalq film festivalı olsun və biraz keçəndən sonra artıq biz bu platformanı biraz da böyütdük və həmin artıq indi 14-cü festivalda dünyanın 50-dən çox ölkəsindən filmlər qəbul olunur bu festivala və bu festivalda yetərincə dünya səviyyəli həm festivalların özündə mükafat almış və o festivalların qısa film bölməsində iştirak edən müəlliflər də burada iştirak edir. Birinci dəfədir bu festivalda bir müsiflər heyətinin üzvü kimi iştirak edirəm. Düzdür, kino adamı olmasam da filmlərdən mənə elə gəlir ki, az çox başım çıxır. Və bu baxımdan da müsabiqəyə təqdim olunan filmlərə baxmışam. Çox bəyəndiklərim də olub, az bəyəndiklərim də. Məni ən çox təsirləndirən bir 4 lent oldu. Festivala 78 ölkədən 704 film göndərilib. Kino mütəxəssislərindən ibarət seçim komissiyası bu filmlər arasından beynəlxalq, asi istedadları və yerli müsabiqədə yarışan ekran əsərlərini müəyyənləşdiriblər. Belə ki, beynəlxalq müsabiqədə 32 ölkəni təmsil edən 42 film, asi istedadları üzrə 17 film, yerli müsabiqədə isə 26 film festivalın əsas mükafatı olan Qızılnar uğrunda mübarizə aparacaq. Açılış mərasimində həmçinin tədbir iştirakçılarına beynəlxalq, asi istedadları və yerli müsabiqədə seçiləcək filmlərin juri üzvləri təqdim edildi. Tələbə filmləri festivalı keçirirdi Fehruz bəy. Sonralar təsis olundu və qısa filmlər festivalı və sonra beynəlxalq keçirməyə başladı və bizim gözümüzün qabağında böyük uğurlar qazana-qazana getdi. Şəxsən mən kino sahəsinin sırf ixtisasçı olmasam da məhz o qısa filmlər vasitəsilə dünya bu janrda olan dünya kinosu ilə biz tanış olurduq. Yerdə qalan ismində bir filmim var ki, buranın yarışması 41 filmlə müsabiqə edəcək. Ümidim vardı ki, Azərbaycanda bu filmi sevələr, tamaşaçılar bəyənələr. Bu festival mütləq dünyada tanınmış bir festivallardan biri olacaq. Festival çərçivəsində təqdim olunan filmlərin qısa fraqmenti də maraqla qarşılandı. Nağaraçıların ifasında təqdim olunan ritimlər isə mərasimə əlavə rəng qatdı. Dil az deyil. Bu Azərbaycan kinosu üçün doğrudan da böyük bir dönəmdir ki, müasir dövrümüz üçün və mən özüm bir neçə dəfə münsiflər heyətinin üzvü olmuşam bu festivalda. Çünki burada hər il dəyişir də münsiflər heyəti. Və çox maraqlı yanaşmalar, fərqli özünə məxsus stilistikalar müşahidə eləmişəm. Duvar filmimlə gəldim. Uluslararası belgesel kateqorisində finalistim. Aynı zamanda Türkiye'de yaşıyorum. Türkiye'de de belgesel yönetmenliği ve yapımcılığı yapıyorum. Burada olmaktan çok mutluyum. İnanılmaz bir atmosfer. İlk kez Bakü'ye geliyorum. Umarım çok da güzel bir festival geçer. Qeyd edək ki, 14-cü Bakı Beynəlxalq Qısa Filmlər Festivalı noyabrın 15-nə dək davam edəcək. Vüsalə Məmmədzadə, Nemət Məmmədov, Fariz Əliyev, ASTV Xəbər.